videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. İran nüvə silahı əldə edərsə, Türkiyədə nüvə silahına yerlənmək barədə ciddi düşünmək məcburiyyətində qalacaq. Telegraf.com xəbər verir ki, bunu politolog İlxan Şahinoğlu deyib. Ekspert İranın bölgə dövlətlərini təhdid edən nüvə fəaliyyətlərinə diqqət çəkib. Stat. İranın dini lideri Əli Xameneyinin müşaviri Kemal Xərrazi Tehranda keçirilən diyalog forumunda deyib ki, ölkəsinin nüvə bombası istehsal etmə imkanı var, ancaq istehsal etmə fikrində deyil. Ancaq onun sonraki cümləsi ilk fikrini təksib mahiyyətlidir. Stat. Nüvə texnologiyasına sahib olmaq çəkindiricidir. Statın sonu. Yəni, İranın nüvə silahı olsa, heç bir dövlət Tehrana təzyiq edə bilməyəcək. İstanbulda ötən həftə bölgədəki vəziyyətlə bağlı 2 günlük konferansda iştirak etdim. Müxtəlif mövzuları müzakirə etdikdən sonra konferans iştirakçılarına belə bir sual verdim. İran bir gün nüvə silahı əldə etdiyini açıqlayarsa, Türkiyə və Azərbaycan hansı addımlar atacaq? Məsələ budur ki, İranın nüvə silahına yiyələnə biləcəyindən ehtiyat edən əsas ölkələr bunlardır. İsrail, ABŞ və Səudiyyə Ərəbistanı. Ancaq Azərbaycanın da İranla münasibətlərində gərginlik hökm sürür. Fikrimcə, İran nüvə silahı əldə edərsə, Türkiyədə nüvə silahına yiyələmək barədə ciddi düşünmək məcburiyyətində qalacaq. İran ətrafda bir qisim dövlətin, Hindistan, Pakistan, Rusiya, Çin və İsrailin sırasına qatılarsa, Türkiyə ilə yanaşı Səudiyyə Ərəbistanı da oxşar fəaliyyətlərə başlayacaq. Statın sonu. Elxan Şahinoğlu İranın nüvə silahına yiyələnməsinin Azərbaycanın təhlükəsizliyinə də təhdid yarada biləcəyini söyləyib. Stat. İranın nüvə silahına yiyələnməsi Azərbaycanın maraqlarına da ziddir. Ancaq aydındır ki, nüvə silahına yiyələnmək kimi planımız yoxdur. Buna baxmayaraq, İran nüvə silahı əldə edərsə, təhlükəsizlik təminatımızın artırılması barədə ciddi düşünməli olacaq. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.